Onlar iki dostu bir yerdə yaxaladılar. Abbas Bağırov və Röya. Dost olmağına baxmayaraq, Röya Abbası qara yudu, ax sərdi. Ya da ki, əksinə, ax yudu, qara sərdi. Fərqi yoxdur. Sujetimizə baxın. Biz? Onlar da. Ürəklə dönənə. Biz? Birləşən mehriban düşmənlər deyəsən yenə iş çevirirlər. Heç nə yoxdur. Yalandan görəndə mənə deyir ki, haça mahnıya qulaşsam. Mən də deyirəm sabah bitir. Bir seçinə qədər hamı oxuyur və çox bərbat duetlər. Radiolarda mən artıq hamını toy üslubuna keçmiş görürəm. Bu çox da mənim xoşuma gəlmir. Efir radio tam başqa musiqi üçündür. Röya toy ifaçılarına ifşa etdi. Abbas isə... Sən ləksər mahanların hamısı ağlamalıdır. Adam səhnədə oxuyan kimi ağlayır. Mən ağlayanda hamı ağlayır. Sən ağlayanda sənə inanmırlar. Ona görə də qoy mən oxuyum ağlamalısı ki mahanları. Sən güldür. Çıx yaşıldır sən. Çıx yaşıldı sən. Milyonların sevilmesine çevrilen iki ulduz pozitif zarafatlarını devam edirlər. Qızdırman var, böyle ne istesin? Yok, ben ümumiyyətlə isti kadınım. Benim kışta da yayda da atapleniyem işleyir. Bayağıdan özünü tərifliyir ancaq. Abbas benim dostumsa oca tərifildi. Abbas Bağırov tezliklə ölkəmizdə turnaya hazırlaşır. Röya, onlar sənin konsertlərin üçün də yaman darıxıb. İnşallah uğurlar arzulayıram. Biz qışdayıq. Siz qışdasınız. Kənan elə söz verib. Yəni. Qışda söz verib. Kənan elə olmasa işdən çıxardacam. Elə deyilsən, mən 6 ildir. Mən çıxardan kimi imkan vermirlər. Ağzımdan qaşığı çıxardan kimi belə içib, alı yeməkli qoyurlar öz ağızlarını. Elə belə dedim ha. Sənin heç bir sözün elə belə olmur, ayrı ya. Qabaqcan dedim ki, heç kimlə danışmamışam, heç kim vecimə də deyir. Benim için havalar çok sıcak. Ben çok güldüm, biraz da sen koş, nasıl istersen benim için havalar. Bir-birlərinin başına əməli başlı oyun açan Röya və Abbasın növbəti hikayəsi. Sən kurtkanın cibinə hədiyələr qoymuşsun, götürmədin. Sənin əlin qurusun, Abbas. Da. Yenə də öz ampulasında, öz proqramasıyla. Olsun da nə var, nə görüb salat, hamısını qoyub cibinə. Göyərtə də qoymuşdum. Dedim, elə olanda deyiləm, mən sənə spisik yazım ki, evimizdə nəyimiz yoxdur. Sən restorandan onları ancaq götür, qoy mənim sumkama. Yeri gəlmişkən, bizim Röyamızın qarşıdan ad günü gəlir. Röyən ad gününə elə 2 ay var sən. 2 ay yoxdur qadın alım. İyunun 14-dür. Mən ad gün keçirməyi xoşlamıram. 80-i keçirərsən. 80-i keçirdərəm. Gələrəm cana belə şeydən. Nədə o karset. Abbas yerdə sürünəcək mənə. Ad yaşma. Kök. Kəfər. İndi sən hətta zaten universitetə dərs zat deyəcək. O zaten müəllim də. Heç olmasa mən orada dərs deyəcəm. Sən orada olacaqsın. Yox, mənə deyiblər də, mənim sənətim yoxdur. Mən 80-da çatanda oxumayacağım. Supermarketdə. Prosta həyif olar görəcəklər onu, yoxsa görməyəcəklər. Supermarketdə. Bu böyük sual işarəsi. Bax belə, dedik, güldük, sırada isə daha qalmaqalı süjetlər var.